nişanlı vaxtı, keçmiş ərimin üstündən cındırıq yağırdı. Cındırıq, pasiyak iti oxşurdu. Əyiniz adı tökülürdü, arıq bomuç günündə. Elə bir ki, bir dənə dilənti gəlirdi adamın üstündə. Ben andola Allaha. Elə qışı ki, indirirdim, keçindirirdim, bəzətdirirdim, düzətdirirdim. Qonşular başına and içirdi, anası qan sıçırdı ki, oğlum nə günə qalıb. Az mən gedirdim qonaq, anası oturub Pragiyaya baxırdı. O boyda arva taylarının qəbri uçub, otururdu ki, görək Pragiyaya boşanacaq, yoxsa boşanmayacaq. Az deyən indi gəlib qız oğlanla tutacaq, ay Allah, yenə ayrılacaqlar, deyən. Oğul da gəlib oturub belə, mən də nişanlı vaxtda haqqım yoxdur, axı gətirib çay zad verməyə. Qonaq getmişəm, baxıram. Pragiyaya qutarandan sonra dururdu oğlana bir çay verirdi. Amma ərdə olanda oğul hələ ayağını yerə qoymamış, dur çay gətir, dur çay çöz, dur ayağına su gətir, dur tez ol, tez. Şah oğlu şah gəlir, lülüş gəlir, günə 5 manat qazanan qaşqaldaq oğlu gəlir, sıçmaq oğlu gəlir, gedib oturub çayxanada, meyxanada, yorulub gəlir, gəlin də gətirib bunun qabağına çay qoyacaq. Qaşqaldaq oğlu gəlir. Böyük pox yiyib, gedib nərdə oynayıb, budub gəlib üstümə. Hər vaxt eləyib də. Gedirdi oturdu çayxanada, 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 çayxanada. Lüboy qız oğlana gedir, oğlan...